Selamünaleyküm, xoş gördük. Azərbaycan Milli Fəallar üçün jurnalizm dərslərinin 40-cı bölümün başlayırıq, müsahibənin 5-ci bölümündəyik. Bugünkü mövzumuz tərəfsizlik və tərəflilik. Yəni, müsahibədə tərəfsiz qalmalıyıq ya tərəfli olmalıyıq. Və ha belə, müsahibə elədiyimiz adama ya adamlara qeyri-müstəqim cavabı təlqin eləməliyik, yoxsa təlqin eləməliyik. Bunlar tekniklərdirlər ki, bunların üstündə işləyəcəyik. Əlbəttə, bunun ayrı mənası da var, onu da xidmətsiz deyəcəyəm. Amma ondan qabaq icazə bilirəm, bir neçə dostumuzu dəvət edeyim, gəlsinlər, əgər gəlsələr, əlaqələri olsalar, gəlsinlər, dərsimizə qoşulsunlar. Qoşulmasalar da bizdən təklif keçsin, hər kəsin özü bilər, biz də öz işimizi görək, nə əlimizdən gəlir, vətənimiz üçün onu aparaq, irəli aparaq. Ərz edeyim xidmətinizə, mən yarım dəqiqədən sonra fikirləyirəm ki, sizlərə qoşulam və bərabər bu işə davam verək. Və son listemizdən adam istəyir ki, hər halda dostlar bəlkə maraqlı oldular, xüsusən yazan insanlarımız biraz diqqətli davrandılar, diqqətli yazdılar. Onun üçün tamam. Gələk dərsimizi başlayaq. Çox sevinirəm ki, bu dərsləri davam veririk. İnşallah ki, indi də olmasa gələcəkdə insanlar bunlara baxacaqdır. Dostlardan xahiş edirəm bunu yaysınlar və Azərbaycana bir köməklik keçsin, Azərbaycan yazarlar. Müsahibədən danışırıq. 5-ci qismətidir. Xəbəri danışmışdıq, indi gəlmişik müsahibəyə. Müsahibə normalda ya bir fikir haqqındadır, ya bir iş haqqındadır, ya bir xəbər haqqındadır. Normalda belədir. Amma tərəfsizlik nə mənədir? Tərəfsizlik müsahibədə iki cürədir. Müsahibənin əsas formatı iki cürədir. Əlbəttə, bölünür, bölünməsi çox olur. Amma indi istəyirəm burada böləm. Biri budur ki, müsahibə eləyən, yəni mən ki istəyirəm bir nəfərlə müsahibə eləyəm, sorularımı bilirəm ki, mən hardan başlayıram, hara aparacağım. Onun üçün hər sorunun bir hədəfi var. Bir amacı üçün gəlir sorunun, çünki istəyirəm sonunda hara yetişəm. Buna deyərlər və müsahibim, yəni o adam ki, mən onunla müsahibə edirəm, o bilmir amma. Mən onu bu sorular əsasında, hər vaxt bu sorulardan çıxadır, onu qeytərirəm buraya. Yəni, mən bir xəttkeşəm, sualların bir xəttkeşdir. Hər vaxt o adam o sorulara cavab verməkdən biraz uzaqlaşır, qeytərirəm onu bura, çünki istəm aparam ora. Yəni, bir dana müsahibə. Beləsi, əgər olursa, bir müsahibə bir dana utubandır. Ki bu utuban beləsi gedir. Mən bir suallarım var. Buradadır, buradadır. Bunlar mənim sorularımdır. Məsələn, mən bu hədəflə yetişəcəyəm nəyə? Burada yetişəcəyəm, beləsi bir gül çəkək.
Bir dənə gülə yetişəcəm. Yəni hədəfim budur ki, o gülə yetişəm. Bu adamdan birinci sorunu soruşuram. Bu adam o soruya cavab verməkdə rəhlərini dəyişdirib. Buradan başlanır, sorudan beləsi gedir, gəlir. Mən görürəm ki, burada çox çıxdı. Gəlirəm bu adama deyirəm, sualı gətirirəm, yenə bu cürsü. Gəlir bu sualı. Beləsi, sual. Gedirik, yetişirik nəticəyə. Yəni, soruları mən sorduqca o adam əgər istəyir çox uzaqlaşa, mən gəlirəm onu aparıram bura. Bəli, o bu xəttin içində, bu utubanın içində gələcəklər. Çünki deyib eləcən o yüz ola bilər bu adam. Bu adam bu xəttəcən qalxa bilər cavab deyəndə. Amma bu soruları, mən soruların əsasında bunu aparıram buradan ora. Normalda bunlar həm fikir sahəsindədir, yəni bir nəfər filosofla da danışsaq, bu işi görə bilirik, mən fəlsəfə bilsəm, bir nəfər filosofla onun nəzərlərinə görə danışsam, beləsi danışa bilərəm və bunu apara bilərəm. Tamam. Bu açıq utubandır, mən də sualların üzü ilə bunu aparıram. Bir dana hər halda, hər xəbər ola ya bir iş haqqında ola, bir dana ittifaq düşübdür, onun haqqında istiyoruz. Xəbəri soruşaq, orada da elə ki, nə bu cürdür. Adamlar çox vaxtlar istərlər qaçalar ya, istərlər mövzudan çıxalar, özlərinin zehnilərində olan şeyləri bizə deyirlər. Amma jurnalist nə istəyir, onu istəyir. Yazar nə istəyir, onu almalıdır o adamlar, izafə yox. Əlbəttə, ola bilər, bəzən onlar bir söz deyərlər ki, jurnalistə taza bir baxış verən jurnalist o baxışı da soxa öz hədəfinin içinə, yəni onu da gətirə açıqlamağa var. Bu bir, bunun adına deyirlər ki, amaclı bir müsahibə. Burada siz tərəfsiz dəyirsiniz, tərəfdarsınız. Yəni sizin bir zehniyyətiniz vardır, o zehninin arasında tərəfli gedirsiniz, tərəflilik bir müsahibə. İkinci cür müsahibə tərəfsizlikdir. Tərəfsizlik nə deməkdir? Tərəfsizlikdə utuban yoxdur. Bir dana çöldür, bu təxtə kimi. Biz bir dana sualı atırıq ortaya, adam onun üstündə danışır. Sualı atırıq bura, bu adam onun ətrafında bunun ətrafında danışır. Yəni soru budur. Amma bu adam bir dana mühüm bir şey deyir, bir dana ondan az, bir dana ondan sonra beləsi əhəmiyyətsiz çoxlu sözlər deyir. İndi biz nə edirik? Biz bunların hərəsin bizim özümüzün ayrı sorularımız da var. Azdan çoxdan bu mövzuya görə, bu fikrə görə, bu düşüncəyə, bu işə görə xəbərimiz var. Məsələn, indi İranla Amerikanın müşkülü gəldi, yenə yetişdi. Xameneyinin bu işi ilə ki, fəaliyyətə həsbi başlasın yenidən. Biraz düşüncəmiz var, biraz fikrimiz var. Bilirik ki, hədsi bura bilirik ki, İran o 800 milyardır ki, Əhmədi-Necad dövrəsində itmişdi. Onları 20-30 yerdə, 20-30 ustandə, 31 ustanın hərəsində bir dana var heç olmasa, qoyublar. Yəni, onlar o hərəsinə 10 milyard xərcləsinlər, orada bir 30 dana düzəsinlər, 350 milyard orada pul xərcləməliydilər ki, hərəsində birini qoyalar. Əgər Amerikalılar birini də vursalar, onu qalsın, onu vursalar, 20'si qalsın. Amma indi bir nəfər mütəxəssisdən danışırıq bu hadisənin İqtisadda nə təsiri olacaq, siyasətdə nə təsiri olacaq, cəng olacaq, savaş olacaq, sülh olacaq, iqtisad nə cürə gedəcək, adamların dəvamı cəhətdən nə cürə düşəcəklər, bölgə nə cürə düşəcəkdir, İran, Ərəbistan nə cürə olacaq, Türkiyə ilə İran nə cürə olacaq, Kürdlərin məsələsi nə cürə olacaq, Azərbaycan nə cürə olacaq, Ərəblər nə cürə olacaq, Bəlutlar. Yəni bunlar bir iddə məsələdir, sorulardır ki, biz bunların üstündə danışa bilirik. Bir nəfər tapmışıq ki, çox mütəxəssisdir. İstiyoruz ki, bunları bize açsın. Sorunu atırıq, İranın Xameneyinin əmri Mərkəzi Atomiye İran,
enerji həsliyi, İran işə başlasın, yenidən tamami fəaliyyətləri gecə-gündüz aparsın da baxa, nə ola bilər? Adam özü açır, hər şeydən bizə danışır. Buradan biz idea alırıq, biz müsahibəni aparmırıq, azad qoymuşuq. Yəni, tərəfsizik burada. Bayaqki müsahibədə tərəfliydik, çünki istəyirik adamı bir hədəfə yetirək. Burada hədəfimiz yoxdur. Burada istəyirik ittilaat alaq. Tərəfsizik. Adam danışır, biz bunların hərəsini, bu adamın sözlərini yazırıq, bir suala çeviririk. Bunların hərəsi bizə bir soru olur. Diqqət buyurursunuz. Yəni, bizim sorularımız gedir bunun üstündə. Bunu soruruq, adam bir ayrı məsələlər çıxardır. Yəni, belə bir müsahibə çox bizə məlumat verər və çox mühümdür. Normalda bu cür bir müsahibələr təhcil siyasətdə deyil, təhcil savaş haqqında deyil. Hətta bir nəfərin yaşayışı haqqında danışır. Özünün bir nəfər, məsələn, kitab yazıbdır, onun kitabları haqqında danışaq, onun özündən başlayırıq. O adam birdən bir şeylər özünə görə deyir ki, bizə çox maraqlıdır. Xanəndəmizə, oxucumuza, camiəmizə, məlumatına çox mühümdür. Onları da qulaq asırıq, onları soruya çeviririk. Onun cavabında bir ayrı bir şey gəlir. Onun cavabında bir ayrı bir şey gəlir. Onun cavabında bir ayrı bir şey deyir və biz görürsünüz ki, bir dünya məlumat alır. Bu da açıq, başı açıq sorudur. Bayaqki amaçlı, başı bağlı, yəni bir utman idi, onun o tərəfini biz kontrol edirdi, oradan çıxmasını eşiyə. Amma burada kontrol yoxdur, başı açıq sorulardır. Bizim 2-3 dənə sorumuz var, amma əsli soruları bu adamdan, danışığından çıxacaq. Bu da tərəfsiz bir müsahibədir, açıq müsahibədir. Çox önəmli müsahibələr belə olar. Yəni, filosoflarla, siyasətmədarlarla, ondan sonra ərz edeyim, yazarlarla, fikir sahibləri ilə, təşkilat sahibləri ilə bu modeldə müsahibə aparanda camiyə çox ittilaat verər. Tarixçilərlə xüsusən bu tərzi müsahibə açar, çox şeyin qabağını açar. Amma gərək müsahibə eləyən gərək bilsin ki, mən ən sonunda bunların hamısını milləti agahlandırmaq üçün, milləti düşündürmək üçün, məlumatlandırmaq üçün bunları toplayıram. Bunlar bir hədəfim var. O hədəf də budur ki, bu adamın zehnində olan ən mühüm məsələləri toplayır və camiyə verir. İndi buradan çıxaq, indi gələk deyək ki, əslən müsahibədə tərəfsizlik olar, imkansızdır. Əslən jurnalismdə demişik da, tərəfsizlik adında bir konu yoxdur. İmkansızdır. Məsələn, mən niyə Suriyədə deyirəm, Kanadadayam? Xəbər oradadır. Çünki mən Suriyədən tərəfdar deyirəm. Diqqət buyurursunuz. Əgər Suriyədən tərəfdar olsaydım, gedərdim ora. Birində xəbərliqarlar Amerikadan durublar, gediblər ora. Əl-Qaidəni, nə bilim, Fulanın, Bəhmanın ziddinə yazırlar. Bunlar Amerika və Qərb tərəfdarlarıdırlar. Bunlar xəbəri o cür görürlər ki, istəyirlər Amerikada görünsün. Baxın, xəbər bir matahdır. Matahdır. Bu matahı satmaq gərəkir. Kimə satacaqsan? Amerikalılara, Kanadalılara, İranlılara, Türklərə, Ərəblərə, hər şeysə. Yəni, müştərisi var. Əgər bu xəbəri bir cür deyəsən ki, Azərbaycanlı bundan xoşu gəlməyəcək, almayacaqdır, sən bazarı verdin əlinə. Sən istəyəsən bu xəbəri deyəsən, gərək Azərbaycanın ruhiyyəsinin, istəyin, düşüncəsini də biləsən ki, bunu bu cür deyəsən, qəbul eləməz. Əgər sən gəlsən Azərbaycanda dinə həmlə eləsən, bununla belə ki, sekular bir millətdir, Ayətullah Xoyni və Ayətullah Şəriət Mədarinin Ayətullah Şəriət Mədarinin
Bunlar iki ayətullahla ki, müasirdir. Bunların nəzərlərinə baxsaq, bunlar dinin siyasətdə dexaləti ilə müxalifdirlər. Bəs bunlar sekular bir ayətullahlardılar. Xümeyni ilə də hər ikisinin müşkülü olubdur. Amma bundan belə Azərbaycan camiəsində hər nə xilaf desən var. Dünyada olan xilaflardan Azərbaycanda da var. Bundan belə ki, zahirdən müsəlmandılar, amma nə mənə siz xilaf dünyada deyirsiniz, Azərbaycanda da var. Çünki insan xilaf elər, dünyanın hər yerində Azərbaycanlılarla insan olduqları üçün xilaf edirlər. Amma azlığı, çoxluğu var dünya ilə, indi harda azda, harda çoxluğu. Har ilə də müqayisə edir, oradan mühümdür. Azərbaycanlılar, siz bir xəbər yazırsınız, orada bunların dinlərinə tohin edirsiniz. Yəni, məsələn, bir dana televizyon, bir dana radyo gələ deyək ki, Qur'anı yandırdılar. Azərbaycanlılar nairahan olarlar. İstər-istəməz nairahan olarlar. Azərbaycanlılar şiədirlər, Həzrəti Əbəlfəzə, İmam Hüseynə, Fatiməyə, Həzrəti Zəhraya, Həzrəti Məhəmmədə, Həzrəti Əliyə, Həzrəti Həsənə, Həzrəti Hüseynə, Həzrəti Zeynəbə ehtiram qoyurlar. Bir nəfər bunlara tohin eləsə, Azərbaycanlılar nairahan olarlar. Bunlara ya qulaq asmazlar, yəni televizyon olsa televizyonu təbrəllər, internet sahələri olsa o adamı silərlər, çıxarlar. Nəticətən, biz hər xəbəri satanda, onların bəxtini alırıq da, satmağımızı düşürlər, bizim xəbərimizi oxusunlar, bizim düşüncəmizə yaxın düşüncə tapsınlar. Rahatca kanalı değişərlər, rahatca bizi silərlər, məsələn, Telegramda bizim qurulumuzu dilit elərlər, atarlar işi, çıxarlar işi. Bizdən çıxarlar, gedirlər bir ayrı quruma fikirlərini yaxın. Çünki insanlar o şey ki, onların fikrinin müxalif olur, onu eşitməzlər və istəməzlər eşidər. Bunu yadınızda saxlayın. Niyə biz Azərbaycanda marifutlarımız var? Çünki bunlar bir mənfəətə görə Azərbaycancıların məntiqlərini eşitməzlər. Mənfəətləri var farsçılıqda, İrancılıqda. Ən az mənfəətləri budur ki, bunların elmləri, savadları, danışıqları, mədrəsədə oxuduqları ki, mənniqları, bugünkü kimliklarında bəhsə girirlər, bunu oradan alıblar. Onu qorumaq özlərinə bir vəzifədir. Əgər biri İngilisi dili oxur, o İngilisi dilin hamının qabağında müdafiə eləməyə məcburdur. Çünki onu sevib də oxuyur. İndi ona dəlil tapmalıdır. Niyə bu dil yaxçıdır? Niyə farsı dili yaxçıdır? Ona dəlil tapmalıdır. Çünki biz geçənki dərslərin birində dedim. Biz heç olmasa ömrümüzdə 20 il bir danışqaha getməyən adam 20 il dərs oxumaq məcbur etməlidir. Danışqaha gedəndə də ki, neçə il danışqada dərs oxuruq, 30 il etsəm biz dərs oxuruq normalda. Yəni, mən 30 yaşım olur, hala dərs oxurum da bir döşürü alam. Fars dilində mən mütəxəssis oluram. Amma nə qədər riyaziyyatda, nə qədər fizikdə, nə qədər şiirdə, nə qədər obrisi dildə mütəxəssis oluram, qalıb da o nə qədər məşrut oluram ona. Nə qədər imla yaza bilirəm, nə qədər oxuya bilirəm, nə qədər bir məqalə yaza bilirəm, onlara bağlı olur. Ki, normalda yazamıyorum. Mən dünənləri bir dana amar eşitdim. Döştür şey vardı, Qulakuyi var. O bir amar verirdi. Mən onu yazdım burada. Çox cəlib idi. Mənim üçün, əlbəttə, bunun haqqında danışacağam. Deyir ki, mərkəzi amarın ittilatına görə, Amerikanın mərkəzi amarının ittilatına görə, Amerikada 21% cəmiyyət, yəni hər 100 dənə Amerikalıdan 21-i Dəbiristan diplomları var. Diplomasidirlər. Diqqət buyursunuz, 121-i. %21-ini Amerikalıların Dəbiristandan farklı təhsil oldular. %18-i lisans alıblar danışıqdan. %10'u diqqət buyurun, %10'u fوق lisans və doktoraları var. Fوق lisans və doktoraları var. Yəni Amerikalıların, diqqət buyurun. Burada 9, bu da 4.
49% Amerikalıların 49% eləyə biliblər Dəbiristana can dərs oxusunlar ya danışqahın axirinəcə. Yəni, fərqli lisans doktoraya can oxuyanları, savadlıları, əlbəttə Dəbiristandan aşağı, yəni diplomları olan danışırıq. Ha? Məsələn, birdən o ki, Dəbiristanın 3-cü ilində fərqli təhsil olub, dərs oxuyub, təhsil edibdir, o hesab olmur. Olan ki, diplomu alıblar. Hamısı Amerikalılarda bu səthdə savadları olanlar 49%'dir. İndi İranda nəzirdir. Diqqət buyurun, İranın için de yazaq bunun qabağında bir ayrı rəngine yazın, görək. Elə İranda %16'sı İranlıların diplomadılar. Yəni Dəbiristanda diplom alıblar. Diqqət buyurun, Amerikalılardan aşağıdır. Amerikada Dəbiristana dərs oxuyanların faizi %21'dir. İran 5% burada aşağıdır. İndi bunun cəmiyyətinə də çevirsək çox böyük rəqəm olur. Amma İranda da burada da. İranda desək ki, İranın 80 milyon cəmiyyəti var, 16% hududən 13-14 milyon cəmiyyət edir. 13-14 milyon İranda Dəbiristan diplomlarını alırlar. Onlardan bir iddəsi gedib danışqaha. Necə ki, Amerikanın 300 milyon cəmiyyətindən 20 qoysa, hududən 63 milyonu Dəbiristandan diplom alırlar. Bunlardan, bu diplom alanlardan birazı gediblər danışqaha, bu aşağıdakılar. Lisans alanlar 18%'dir, 10% da döşüraf o lisans alır. İndi İranda görək lisans nədirdir? İranda 30%'ın lisansı var. Yəni 12% Amerikadan çoxdur. Amerika diplomda 5% çox idi. İran lisansı da 12% çoxdur. Fərqli lisans və doktorada nə qədər? Amerika 14'dür. İran neçədir? Bu İran. Bu da Amerika. Cədvəli də belə seçərsək. İran 28% fərqli lisans və doktorası var. Yəni diqqət buyursaq, İranda fəqət danışqahda lisans və fərqli lisanslar, fərqli diplomu burada yazmayıbdır təəssüfənə, 58%'dir. 58% İranda fəqət lisans, fərqli lisans var. Əgər bu şeyi də qoysaq üstünə 16 dərsəli dərəcə qoysaq, 16%'ı da qoysaq bunun üstünə 6, 1, 4, 70. 74% İranlılar diploma, lisans, fərqli diplomun deməyib nəqətdir və doktoralar, fərqli lisans və doktoralar var. İranda, yəni onlar iki diplomdan yuxarıdırlar, deyirəm fərqli diplomu deməyibdir. Onların içində 74% Amerikada neçə 49. Amerika dünyanın elmin tolid edir, İranda bir dənə elm çıxır. İndi bu bir dənə xəbərdir bizə. Niyə mənə bu mühümdür bu xəbər? Niyə Dr. Halakuyu'ya mühümdür? Dr. Halakuyu deyir ki, İranlar çox savadlıdırlar. Baxın, mən də deyirəm, İranlar savadsızdılar. Amerikalılar savadlıdırlar, İranlar savadsızdılar. İndi 74 dərsən 82 milyon cəmiyyət, 80 milyon cəmiyyətin 74'ü bilirsiniz nə vaxt deyil. Yəni İran 100 milyon olsaydı 74 milyon savadlısı var ki, diplom alıblar, yəni təxəssüsləri var. Fərqli diplomları var, lisansları var, doktoraları var, fərqli lisansları var. Bunların sonucu nədir? Dəbiristanla danışqahın fərqi nədir? Fəqət 58% dedik ki, İranda danışqah var. Baxın, danışqahdan fərqli təhsil olanların %58 olmasını görürsünüz. Yəni, cəmiyyətin %58'i danışqahdan çıxıbdır.
Burada kitabın tirajı 500'dür. Türkiye'de də, Türkiye İranla cəmiyyəti birdir. O da 80 milyon hududundadır. Türkiye'de kitabın tirajı 100 mindir. İran'da 500'dür. Amerika'da kitap yazmak milyoner olmak demektir. İndi 80 milyondan 74%, yani üst-üstə deyək ki 70 milyon nəfər İranda gərək nə olsun? 70 milyon nəfər İranda gərək savadlımız var. Yəni diplomdan yuxarı qudrətləri var, yazsınlar, oxusunlar. Amma oxumurlar, yazmırlar. İranın teknolojisi, siyasəti, sənəti, azadlıqlığı, əhlaklığı dalı-dalıya gedir. Yəni savadsızlıq. Amerikada 300 milyon cəmiyyət vardı, onun 150 milyonu yox. 148 milyonu. Yəni yarısından da azı. Savadlıdır. Dəbiristandan yuxarı. Amma dünyanın elmi və teknolojisini verir. Bəllidir ki, bu adamlar azdılar, az basavaddılar, Dəbiristanda çoxdular. Diqqət buyurursunuz, diplomda çoxdular. Bəs diplom mühüm deyil, diplomda savad mühüm deyil. Diplom nə Amerikada, nə İranda savad hesab olunur əslində. Təxəssüs danışqahdadır. Lisans, fok lisans doktoradadır. İranda, Amerikada 28%, baxın, 28% Amerikada danışqahdan çıxıb eşiyə. Yəni 300 milyonda olar 90 milyon qədər, 90'dan da hələ bir 6 milyonda burada çıxa bilirik, 84 milyon nəfər. İranda 58%, yəni cəmiyyətin 80 milyonundan haradasa 50 milyonu danışıqdan çıxmışdır. Yəni baxın, çox fərqlidirlər. 28%, 58%. İran 2 bərabər Amerikadan az qala danışıqdan çıxanı var. Amma heç zadı yoxdur əslində. İndi biz istiyoruz bir nəfərdən müsahibə edək bu məsələ haqqında. Mən əslən niyə bunu seçdim? Mən istəyirəm tərəfsizliği deyəm. Niyə bu məsələni seçdim müsahibəyə? Çünki mən bu məsələdə tərəfsiz deyiləm. Yoxsa gedərdim bir ayrı xəbəri seçərdim. Ayrı bir məsələni seçərdim müsahibəyə. Əslən budur ki, mən bu məsələni seçmişəm. Bəllidir ki, bu məsələnin üstə ya müsbət, ya mənfi. Məsələn, İranı məhkum eləmək üçün mənfidir də baxışım. Tərəfliyəm, yəni bu mövzuda bir mənim mövzeyim var. Tərəfdarlıq nə deməkdir? Tərəfdarlıq var mı da ki, mən onun tərəfindəyəm. Yox, tərəf tutursan. Tərəfdar demək, tərəflilik demək, bu deyil ki, mən İranda savadın, qoy bunu bir açsın əvvəl, bunun anlamı çox mühüm bilir. Tərəfsizliyin anlamı xəbərdə nədir? Mövze eləmək, yəni yer tutmaq. Yer tutmaq. Yəni müsahibə dinləməliyəm. Tərəflilik. Tərəflilik. Tərəfsizlik nədir? Yer və mövqe tutmamaq. Yer və mövqe tutmamaq. Tutmamaq. Müsahibə tərəfsizliklə. Tərəfsizlik. Yəni, mən bir zaman xəbərin üstündə ya müvafiq, ya müxalif tərəfəm. Tərəflərin qabağında durmuşam. Məsələn, Günas TV-də mən proqram aparıram, diyaloq. Diyaloqda bir nəfər tərəfsiz nədir ola bilirəm, tərəfsiz bu ola bilirəm ki, orada bir nəfər desə, Azəri, mən əslən bilməyəm. Deyəm, okey, mənə nə? Bu adam deyir, Azəri deyir, mənə nə? Bir də var ki, mən deyim, yox, ağa, Azərbaycan, Azəri deyil, Türkdür. Burada mən tərəfliyəm.
Mən tərəf tuturam. Bir nəfər deyir ki, Türkiyə elədir, Azərbaycan Cumhuriyyəti belədir. Mən onu islah eləməyə çalışıram. Ya soru ilə, ya ilə müstəqil. Hər ikisində mən mövqe tuturam. Yəni, tərəfsiz deyiləm. Mən bir mövqe tuturam. Əvvələn mövzunu qoymaqda bir tərəfim var. Məsələn, bu həftənin mövzusu azadlıqdır. Azadlıq nədir? Azadlığın sərhəddi var ya yox. Bu mənim mövzumdur. Mənim şəxsi nəzərim budur ki, azadlıqda sərhəd və mərz olmamalıdır. Mütləq azadlıq olmalıdır. İndi buna görə seçirəm bu mövzunu. Ki, əvvəldə mənim özümün bir yerim var da, yer tuturam. O adamları çağırıram ki, azadlığa görə yer tutacaqlar. Müsbət ya mənfi deyəcəklər, azadlıq var, azadlıq biraz var, azadlıq yoxdur. Bunun üçün mən yer tuturam burada. İndi, pəs mən tərəfsiz deyiləm. Mən hər mövzu ki, günaza gətirirəm, istər-istəməz tərəf mövqeyim var. Mən orada o mövzuya bir əlaqəm var. Ona bir marağım olduğu üçün onu gətirirəm fiiliyə. Bunun üzründə də mən tərəfsiz deyiləm. İkinci, o mövzunun özünü seçməkdə idi. İndi mövzunun içində mənim cibhəm var. Cibhə tuturam. Mən məsələn, azadlıqda azadlıq məsələsi azadlıq. Burada tərəfdaram azadlıqdan, mütləq azadlıqdan tərəfdarlıq edirəm. Mütləq azadlıqdan tərəfdarlıq edirəm. Müxalifəm o adamlarla ki, azadlığı məhdud edirlər. Deyim. Mütləq, bu da hədli, hududlu baxanlar var. Mən o adamların müxalifiyəm. Bu da mövzunun içində. Onu da mən sorğularında göstərirəm. Hətta bəzən onlara cavab verirəm. Pəs mən tərəfdar deyiləm. İndi müsahibənin mövzusunu seçmək bir nəfərlə gedirik müsahibə eləyək. Niyə o adamı seçirik? Onu seçirik ki, challenge olsun. Orada bir-birimizlə savaşan kimi bir məsələ ki, o mənim müxalifim olsun, mən ondan soru soruşum. Bu əslində özü adamı seçəndə də tərəfsiz seçirik. Bir dəfə seçirik ki, yox, mənim tərəfim olsun, mənim fikrimi desin, mənim fikrimi bəlli olsun ki, mən güclü bir fikrin tərəfdarıyam, filan bəhman bu fikri soxum camiyə. Bəzi vaxtda deyirik, yox, mən bu fikri soxmaq üçün camiədə insanların beyninə bir adam tapım ki, bu fikrin müxalifi olsun, ikimiz burada dartışaq, millət görsün burada nə keçir, onların zehninə keçsin. Orada da o adamlar yenə də tərəfdarlıq üzündə İnsafəlidən və Günazdan tərəfdar olsalar, o fikri çox eşidəcəklər. İrancıdan tərəfdar olsalar, ya Azadinin ziddi ilə tərəfdar olsalar, onlar da onu çox eşidəcəklər. Pəs, müsahibədə tərəfsiz tərəfdarlıq olmaq olmaz. Hətmən, necə xəbərdə tərəfsiz durmaq olmaz, hətmən yer tutasan xəbərdə. Məsələn deyirəm, Kürdlər İranda edam olunur. Əksərən Azərbaycan hərəkatında sakit qalarıq, onlara görə danışmarıq. Azərbaycanda, İranda Azərbaycanlıların haqqında zülm olar. Azərbaycanlıların sərbazları mərzilərdə Kürdlər vasitəsilə ölər. Kürdlər bunu məhkum eləməzlər. Məsələn, PEJAK bir terror qrupudur. Gəlir Azərbaycanda sərhəddə mənim qardaşımı, mənim oğlumu vurur. Hizb-i Demokrat, Hizb-i filan bunu məhkum eləməz. Çünki nəhayətində bunlar Kürddülər. Kürd mənafeyin Türk mənafeyinə verməzlər. Necə ki, biz bunu məhkum elədik. Bunlara da həmlə elərik ki, siz niyə məhkum eləmirsiniz? Farslara da həmlə elərik, niyə məhkum eləmirsiniz? Niyə farslar məhkum eləmirlər? Bu, vaqiyyət budur ki, siyasi həyatda
ictimai, iqtisadi həyatda tərəfsizlik demək və tərəfsizlik olmaq bir yalandır, yalana uyan uduzar. İqtisadda, siyasətdə, teknolojidə, pulda, vətəndə tərəfsiz bir insan olmaz. Tərəfsiz insan bir yalancı bir insan. Hər kəs bir xəbərdə və müsahibədə tərəfsiz olmaq olar, ya tərəfsiz göstərmək olar özü. Mən deyə bilirəm Günas TV-də tolerans göstərəm. Deyəm ki, adam öz fikrini deyir mənə nə? Mən ondan sorumu soruşuram. Mənim də eşidənlərim, görənlərim aqildirlər, böyükdürlər, düşüncə sahibdirlər. Bunlar görürlər ki, bu adam nə deyir? Ehtiyac yoxdur mən gələm bu adama. Bu adam deyir Azəri, mən deyəm Azəri yox, sən niyə Azəri deyirsən? Onlar özləri görürlər ki, bu adam nə qədər Azərbaycana nə cür baxır. Ehtiyac yoxdur mən o adamların tərəfini duran şey eləyəm. Onlar özləri öz zehnlərində bu adama həmlərini eləyəcəklər. İttifaqlar o yaxçıdır ki, adamlar görürlər mən nə qədər dözümlüyəm, davranışımda dözümlüyəm. Özümü saxlayıram, fikrimi ehtiram qoyuram qonaqlarıma, onlar da fikrini desin, mən də fikrimi. Pəs, müsahibədə və xəbərdə və təfsirdə və iqtisadda və ictimada tərəfsizlik anlamı yoxdur. Niyə vurur görə bizə bir belə mühümdür? Biz tərəfsiz ola bilmərik ona görə. Vətənimizdir. Niyə iqtisadımız bir belə bizə mühümdür? Niyə işsizliyimiz bir belə mühümdür? Niyə camiəmizdə xanımların durumu, ağaların durumu, uşaqların mədrəsədə durumu, ana dili, nə bilim, minlər məsələ bizə mühümdür? Çünki ora bizim vətənimizdir və biz orada tərəfsiz ola bilmərik. Əslən bizim orada Azərbaycanda tərəfsiz olmağımız Azərbaycana xiyanətdir. Hangi millətin mətbuatı, ruznamələri tərəfsiz ola bilər? Öz millət. Hə, baxın, məsələn, Amerikada ola bilər ki, bir ildə ruznameniqarlar ya Rusiyədə eləyə bilərlər ki, Trumpla müxalif olalar. Ruznameniqarlar, siyasətmədarlar, iqtisadçılar Trumpla müxalif olar. Trumpla müxalif olmağın anlamı bu deyil ki, bunlar Amerikanın mənafi ilə. Yəni, Trump müsabiyə Amerikanın mənafi deyil. Namusabidir. Trump bir siyasətmədardır 4 illik, ya 8 illik. Trump Amerika və Amerika millətinin mənafi deyil. Budur ki, İranda iştibah edirlər. Ölüm olsun Amerikaya demək, ölüm olsun Trump'a demək deyil. Fərqi var. Amerikanın tamamiyyət camiəsi İranın ziddinədirlər. Çünki Amerikalılar özləri də Trump'ın ziddi ola bilərlər, yaza bilərlər. Tohin eləməmək şərti ilə. Əlbəttə, Amerikada tohin də bir həddican, məsxərə də bir həddican azaddır. İran kimi, ya Türkiyə kimi, ya o birisi məmləkətlər kimi deyil. Amerika televizyonunda Trump'ın maskın belə geyib gəlib orada danışırlar. Onun şəklində adam onu məsxərə edirlər, heç vaxt o şikayət eləməz. Bunun tərsəsinə ki, məsələn, Türkiyədə rəis cumhur hər kəs onun ziddinə danışsa, bir iki kəlməlisə şikayət edir. Mən Erdoğan'ın tərəfdarıyım şəxsən. Amma Trump'la Erdoğan'ın fərqi buradadır ki, Trump şikayət eləməz, onun belə televizyonda məsxərə elərlər, sözlərini məsxərə elərlər, ağzı burnunu məsxərə elərlər, amma arvadın uşağını məsxərə elərlər, amma o şikayət eləməz. Necə ki, Kanadada da bu cürdür, Fransada da bu cürdür, Almanda da bu cürdür. Amma bizim Trump'la müxalif olmağımız Amerika ilə müxalif olmağın anlamında deyil. Nedir ki, Amerika ruznameniqarları, yazarları, siyasətmədarları, iqtisadçıları Trump'ın siyasətləri ilə müxalif olmaqları bu deyil ki, Amerikanın mənafilərinə müxalifdir. Bəlkə Amerikanın milli mənafiyi Trump'dan fərqli görürlər.
Biz de İran'da Azerbaycan'da İnsaf Əliliyə falan kəsi nəqd eləməklə Azərbaycanla müxalif deyilik. Azərbaycanın milli mənafeyini fərqli görürük. Bunu bir dediyim. Bir Azərbaycan var. Bu insafəli deyil. Bu insafəli deyil. İnsafəli Azərbaycan deyil. İnsafəli Azərbaycanın mənafeyi, insafəlinin mənafeyi deyil. İnsafəlinin mənafeyi də Azərbaycanın mənafeyi deyil. Bunun üçün insanlar, milyonlar insan insafəli ilə müxalif olar, həqləridir. Amma insafəli və milyonlar insanın haqqı yoxdur Azərbaycandan müvafiq olsunlar. Amma insafəli deyəcək, mən düşünürəm Azərbaycanda belə olmalıdır, belə olmalıdır. Bu Azərbaycanın nəqdi nədir? Azərbaycandan mümkün deyələşə insafəli iştiba edir. Ayrı bir fikirləri var. İnsafəli ilə müxalifət eləmək, rəis cümhurla müxalifət eləmək, bir hizblə, bir parti ilə müxalifət eləmək bu anlamda deyil ki, Azərbaycanla müxalifət. Bəlkə bu anlamdadır ki, bu müxaliflər Azərbaycanın mənafeyi millisini məndən fərqli görürlər. Bu da bizim o misalımızı gətirsək. Bəs Azərbaycanda ya heç mövzuda biz tərəfsiz olanlar. Hətmən gərək tərəf tutaq. Biz hətmən gərək tərəf tutaq. Dünyanın heç bir yerində heç bir kəs öz məmləkətinin mənafeyin qonşunun ya müttəhidin ya bir ayrı məmləkətin ya bir ayrı adamı qurban eləməz. İndi bu tərəfsizlik iki cürədir. Dedim də tərəfsizlik imkansızdır, əvvəl bunu deyək. Amma tərəfsizliyi nədir görsətmək olar? Tərəfsizlik xəbərdə, televizyonda, ruznamədə, yazıda nədən ibarətdir? Bunu yazalım. Tərəfsizlik ibarətdir tolerans, dözüm, təhəmmül. Tərəfsizlik bundan ibarətdir ki, biz bir xəbərdə bizim milli mənafeyimiz və şəxsi nəzərlərimizin müxalifi olursalar da dözürük, davaya keçmirik, həmlə eləmirik, qulaq asırıq, eşidirik, cavab da verməyə çalışırıq. Pəs tərəfsiz olmaq bir xəbərdə ya bir müsahibədə bundan ibarət deyil ki, orada yer alma kimi oturaq, onlar nə deyirlər, biz də duraq. Tərəfsiz olmaq budur ki, ehtiram qoyaq adamların nəzərinə, nəzərlərin, sözlərin qulaq asaq, dözaq onların adı sözlərinə, amma dözaq, təhəmmül edək. Xəbərdə və müsahibədə bundan ibarətdir. Tərəfli olmaq bunun fərqlidir. Ben burada hərfliğini burada sileyim. Tərəfli olmaq ibarətdir nədən? Tərəfli olmaq ibarətdir bundan ki, biz alovlanırıq. Ateşlənirik. Həyəcanlanırıq. Cavab veririk, dözmürük. Təhəmmül eləmirik. Etmirik. Tamam. Pəs tərəfli olmaq budur ki, mən adamla münazirəyə girirəm. Müsahibədə tərəfli olmaq, yəni yan tutmaq, yön tutmaq, bir tərəfdə durmaq, mövzunun bir cibhə tutmaq. Onu da deyim də cibhəsini yazaq burada elə.
Cibhə tutmaq. Tərəfli olmaq, yəni cibhə tutmaq. Bunun anlamı budur ki, mən münazirə edirəm, zədələ girirəm. Yəni burada o adamın qabağında mən durub zəbti sot deyiləm yazam, dözmürəm. Toleransım yoxdur. Bəlkə o adamla bəhs edirəm, münazirə edirəm, zədəl edirəm, cibhə tuturam onun qabağında. Bu da müsahibənin bu bir formətidir. Vaqiyyət budur ki, bunların hərəsinin bir yeri var. Bəzi yerdə ədəbli olmaq zahirdə, dözüm tutmaq, təhəmmül eləmək müxalif nəzəri bizi çox qabağa aparar. Mədəni görsədər, çox kültürlü, qəni bir kültürlü görsədər, zəngin bir millət görsədər. Mənim nəzərimə gəlir, zəngin sözü fərhəng yerinədir. Zəngin sözü fərhəng yerini işlətmək olar. Mənə belə gəlir. Bəlkə də, əlbəttə dostlar bir ayrı bir şeylər yazıblar, amma mən Türkçədə o qədər də şeyim yoxdur. Belə nəzərimə gəlir, zəngin demək, yəni dolu demək, içi dolu demək. Bir millətin içi, beyni, tarixi, təməddünü dolu olursa, zəngin olur. Zəngin, təməddün, fərhəng demək olur, təməddün demək olur. Məncə bu daha yaxşıdır. Hər halda. İndi bir dama çox da geçmişim, amma mən istəyirəm ki, bir dama müsahibə aparam özümlə. Siz, əlbəttə bunların hər ikisinin günahsızlığını görə bilərsiniz. Yəni, onlar iki dostlarımız ki, Türkcə mənim bərnamələrimə baxsalar, o Günas TV-də mən bir bərnamə aparırdım, düşüncələr meydana. Bu həftədən olmayacaqdır. O bərnamədə diqqət edərsəz, hər həftə bir qonağım oldu. Mən onların qabağında tərəfsiz idim. Hətta bəzən onların fikirlərini müxalif də olsaydı, dözürdüm. Təhəmmül edirdim. Burada görsədirdim ki, mən bir insana ehtiram qoyuram, dözürəm bunun sözünün zamanında. Amma diyalogda baxsız görürsünüz ki, dözmürəm. Əlbəttə, məsələn, şeydə də, düşüncə meydanında da bəzi dostlarımızı məxməsliyib qoyurdum. Yəni, nəzərimi qoyurdum ortaya ki, yox, belə deyil, belədir. Adamlar da görürsünüz ki, yapar, yox, belə deyil, o cürsüdür, mən belə düşünürəm falan deyə adamlara hörmətlə yanaşalar. Hər halda biz gərək, hər halda, yəni ki, müsahibədə, mövzunun üstündə, hətta içindəki sözlərdə biz cibhə tutmuş olaq, ya cibhə tutmamış olaq, hər ikisində gərək o qonaqlarımıza və onların görüşlərinə ehtiram bırax. Çünki biz ev sahibiyik, mövzu sahibiyik. Mövzu bizim evimizdir. O bərnamə ya o müsahibə bizim evimizdir. Biz onun malikiyyətinə sahibiyik. O adam hər ləhzə eləyə bilər, dura gedə və müsahibə eləmir. Hətta biz o adamın evində olsaq, eləyə bilər bizi eşiyə salaq. Ya, mənim evimdən çıxışım, mən sənə müsahibə eləmirəm. Həqqin yoxdur, çap eləyəsən. Amma biz nəyə əldən veririk, ədəbsiz olsaq? Bu adamın yaxçı, pis düşüncələri millətimizə göstərəcək olur ki, Azərbaycana görə, ya milli hərəkətə görə, ya filan məsələyə görə necə düşünürdü? İndi bu adama biraz tünd olduğumuz üçün qabağında, acı danışdığımız üçün, yaxçı dildən istifadə eləmədiyimiz üçün bu adamı küstürdük, bizlə danışmaq. Əvvələn insanlar ki, bizi baxırlar, ya oxuyurlar, görəcəklər ki, biz ədəbi müraat eləməmişik. Bir dana nümunə vurun. Hüccə kəllaşı var. Əlbəttə, kəllaş mən deyirəm, kəllaşı deyil, kəlaşıdır. Hüccət kəlaşı var. Adından bu adam Şumallıdır. Amma iddia edir ki, mən Gürkəm Ərdəbiliyəm. Bu adam pan-İranistlərin
qrupundadır. Tehranda ən son kitab sərgisində, Müsəlləda Beynəllər Ulusal Kitab sərgisində orada Azərbaycan naşirlərinə həmlə elədi və bunun yanında olan adamlar da kimi ittilaat və polis adamları idilər. Oradakı kitabları birazını apardılar. Sonra da həmlə elədilər. Hüccət Kəllaşi də bəlkə bunların rəhbəridir. Yəni mən inanıram ki, çünki indi deyəcəm nə olub ona görə. Hüccət Kəllaşi, yəni qoyun buradan deyim, tərə əvvəldə zehninizi düzəltdim. Hüccət Kəllaşi orada həmlə eləmişdi o kitab furuşilərə və sonra da bir iddə adamlar polis adına getmişlər. Yusuf Fərzanənin evinə düşmüşlər, girmişlər. Oradan da 800 cilt kitab, kompüterlər, mədarik, əsnadlar aparmışdılar. Biz də bunun xəbəri yaydıq və özünü də təhdid ediblər ki, bunun xəbəri çıxsa ki, sənin başına oyun gətirəcək. Mən Hüccət Kəllaşiyə yazdım ki, Cənab-ı Kəllaş, mən bilirəm sən pan-İranistsən və mən pan-İranistlərlə müxalifəm. Sən pan-farsistsən və mən pan-farsistlərlə müxalifəm. Mən Günas TV-də Azərbaycan tərəfdarıyam və Azərbaycanlıların mənafi millisini qorumağa çalışanlardan biriyəm. Günas TV Azərbaycan istiqlalı istəyir. Əgər mail olsan, biz sənin rəhbərinlə ki, adını hörmətlə burada da çalıram, Döşgür Həsən Kiyanzaddır, onu bərnamələrimizə dəvət eləmişik, hörmətlə gəlib bərnamələrimizə danışıbdır, hamıdan da çox vaxt alıbdır, danışıbdır. Siz, onlar yaşlıdırlar, siz cavan nəslisiniz. Mən İnsaf Əli Hidayət, Günas TV-də sizinlə müxalif olaraq, baxın, mövzeyimi müşəxəs edirəm. Sizi dəvət edirəm, gəlin mənim bərnaməmdə, diyalogda farsı bərnaməyə, türksüz gəlin türkü bərnaməyə danışaq. Adam, mən bunları əksini salmışam ki, silinsə də qalsın tarixdə. Adam mənə tohin elədi. Yəni, elə biləm, atam buradan oxuyam, görəsiniz ki, mən yazdıqlarım da nədir? Bağlamışam, onu sözdürmüşəm, onu yanılıb, işə düşməsi özü bir işdir. Hər halda mən bu adamı dəvət elədim ki, Gecnən Günas TV-də əgər türksən, dedim mən türkəm əlbəttə, oradan bildim, yəni. Ərdəbilliyəm filan bəhman. Orada dedim, əgər türksən gəlir, eləyə bilərsən, gələsən türkü bərnamələ danışaq, görək ki, pan-İranistlər nə cür düşünürlər, kitab məsələsində, yandırmaq məsələsində, fars dili məsələsində, türk dili məsələsində, ana dili məsələsində necə düşünürlər? Xüsusən nəsli cəvani ki, İranda da indi farsların içində çox güclənirlər bu pan-farslar. Adam mənə çox tohin, təhqir, savadsızsan, filansan, bəhmansan, filan, sən Əliyevə, Amerikaya, nə bilim, ora-bura nökərsən, o casussan, filan, bəhman iddihamlar, bir dünya iddiham vurdu. Hey, mən buna əşağı, o şeydə, musiqidə deyirlər, əşağı silinə. Əşağı səsinə bunu dəvət elədim, hörmətlə, Gecnən olsun, sən nə deyirsən, doğru deyirsən, amma Gecnən danışaq. Mənim bəhsim bu deyil ki, mən casusam deyirəm. Nə sən sabit eləyə bilərsən, nə mən rədd eləyə bilərəm sənin yanında. Onun üçün ki, bunda danışmayaq ki, mən casusam, mən xainəm, filanam, bəhmanam. Azərbaycan milli, Azərbaycanın bir mənafiyi var mənim nəzərimdə, mən onu qoruram. Siz də bununla müxalifsiniz, gəlin oturun danışaq. Günas TV də sizə bu imkanı verir. Bununla belə ki, siz Azərbaycanlara tohin, xiyanət eləmişsiniz, amma Azərbaycan sizə bu Azərbaycan televizyonudur, sizə bu icazəni verirkən burada yarım saat, bir saat danışasınız. 3 saat olduğunu millət görsün, siz nə deyirsiniz? Mənə çox-çox əcib tohinlər elədi. Bir də müsahibədir bu özü elə demək olar. Mən yəni bunu özüm müntəşir eləməmişəm. Amma bu özü bir müsahibədir. Əks şəklində bunu götürmüşəm, saxlamışam. İcazə buyursunuz, mən bu əksi tapsam, oradan bəlkə bunu oxuyarım. Bir screenshot almışam. Görüm hardan bunun indi. Ha, mən bunu əgər görüm, tapa bilsəm əvvəlindən. Yazmışam, o yazıb mənə durud bərşima, mən yazmışam salam.
من مجری و تهیه کننده 2 برنامه، یکی به زبان ترکی با نام düşünceler میدانه برای نشان دادن رنگارنگی اندیشه و فهمها و دیگری به زبان فارسی دیالوگ برای بحث در میان دیدگاه‌های مختلف و حتی متضاد هستند. اگر مایل باشید می توانم شما را به اون برنامه دیالوگ دعوت بکنم. جناب کیانزاد 1-2 بار مهمان این برنامه بوده اند، اما بهتر است با نوع نگرش پان ایرانیست های جوانتر و نسل جدید هم آشنا بشوید. پان ایرانیست orada yazanda bazen bilirsiniz gələt yazılır, panazaranist yazılıbdır. Ben onu aşağıda düzeltmem, pan iranist ha yazmışam. Hüccət cevap yazıb, özü yazıb hüccət. Hüccət کلاشی. از اینکه باید الفبای سخن گفتن را به شما بیاموزم متاسفم. من نdemiştim. Bu mənə deyir, از اینکه باید الفبای سخن گفتن را به شما بیاموزم متاسفم. یعنی اولdə توهین ilə başladı mənə. Ki mən sənə gərək dərs verəm və mütəəssifəm ki sənə gərək dərs verəm. Yəni təhqir eləmək. Hüquq milli, mən bunu göstərmirəm sizə mütəəssifانه. Mən yazmışdım hüquq milli, bu yazıbdı ki mən bunu çox cəlibdir bu adamın şeyi, bunu mən burada yazmışdım hüquq milli. Millini beləsi yazıb, dırnaq arasına qoyub, qabağında parantez açanda yazıb kəza. Kəza Torkan. Torkan sözündə yazıbdır. Yəni, hüquq milliyə Torkandan danışlamaq. Hüquq kəza. Yəni, təhqiramiz baxır buna. Aşağılır bir istilah. ترکان در ایران سخن غلطی است. ملی ترکان یعنی حقوق ملی ترکان، burada hukuk kelimesini özüde yazıb belə mənim dilimdən. Hukuk milli kəza Torkan سخن غلطی است. یعنی burada muhalefetimiz çıxdı bir işgal yoxdur burası ama orası ixtiyar. ما در ایران حقوق شهروندی داریم و یک ملت به نام ملت ایران. Bizim İran'da hukuk millimiz yoktu. Hukuk şehirvendimiz ve bir tane millet var, millet İran adında, milleti İran. شما احتمالاً چون یک عینک به چشمتان الصاق کرده اند özgeler. یعنی oyuncaksan. از دانستن این مطالب ابتدایی ناتوانید و نمیدانید ایران کجاست. Çünkü sana ölçekler ağlın yetişmir özün biləsən. Sana ölçəklər bilmirsən İran haradır. جناب هدایت دکتر سیانزاد نمیدانم چرا افتخار داده اند که در شبکه شما حاضر شوند. من شبکه شما را به رسمیت نمیشناسم. جناب هدایت دکتر سیانزاد نمیدانم چرا افتخار داده اند که در شبکه شما حاضر شوند. من شبکه شما را به رسمیت نمیشناسم و به این خاطر در آنجا حاضر نخواهم شد. اما اگر فکر میکنید مطلبی دارید برای گفتگو میتوانید در یک کانال دیگر حضور بیابیم و گفتگو کنیم. من yazmışam ki cevap mən belə vermişəm. Doğrusu düzü oxuyuram. Yəni mən verdiyim cevapdır. من تصور میکنم که شما اشتباه گرفتید. آنچه شما ایران می‌نامید در تاریخ قدیم و جدیدش ممالک محروسه یا ملل متحد با نژادها، زبانها، رنگها، ادیان و تمدن‌های متفاوت بودند. و این زبان‌ها سه نقطه بود. ولی شما تسلیم ایدئولوژی پان آریایی و پان فارسیسم پهلوی شده و حقایق تاریخی را نفهمیده اید. من de burada onun nefهم, düşüncesiz dedim, özü aydın dedim. چون در آنجا مللی با زبانها، ادیان، تاریخ و سرزمین‌های مختلفی بوده اند و هستند. ملل مختلف برای همین هم گاهی یک ملت در خاک خودش استقلال سیاسی جغرافیایی داشته و گاهی هم توسط ملت دیگری اشغال شده. Burada mən biraz bunu yazıram, gedirəm, istəyirəm onun gərək oradakı daviyə girir. آقای هدایت مباحث را در سطح ابتدایی هم نمیدانید. در این کشور یک ملت وجود دارد و ایران سرزمین ملل نیست. اگر تاکنون این مقدار متوجه نشده اید بسیار شرم‌آور است. توهین. از ایدئولوژی آریایی گرایی هم چیزی نمیدانید. این مقدار
سخن بگویید یا بشنوید از ایدئولوژی آریایی هم چیزی نمیدانید. با این همه ندانستن چگونه می توانید این مقدار سخن بگویید؟ ندانستنها به شما شجاعت حرف زدن داده. Doğru değil, insanlar bilmeseler çok danışanlar. Nitekim bu adam özü olduğunu müstahıdır. Mən də bilmirəm əlbəttə. Adam bilmədiyi yerdə də bəzən çox danışır mütəəssifانه. Doğru sözdür. آنچه شما نمیدانید و نمیتوانید بدانید، نه bilirsən, nə də o qədər eləyə bilərsən, düşünəsən, öləsən, yəni düşünməyə də ظرفیت مغزی yoxdur. بدانید تاریخ این کشور است. در ایران ممالک محروسه هیچگاه تطبیقی با ساخته ذهن شما نداشته و ذهنتان به کل از واقعیت عینی تاریخ ما گسسته است. با این مقدار جهل نسبت به تاریخ من مایلم با شما در حضور میلیون ها با این مقدار جهل به تاریخ bu tarihte onun sözü ben danışıram. من مایلم با شما در حضور میلیون ها تن دیالوگ داشته باشم. تلویزیون دیدم. تلویزیون شما رو به رسمیت نمیشناسم. او جواب بدید. با تجزیه طلب و افراد ضد میهن سخنی ندارم. اولا منافع millini qəbul eləmirik, hüquqi türşanı qəbul eləmirik, İranda tarixlər, dillər var, onları qəbul eləmirik. İndi gəlib burada deyir ki, televizyon şuma رو به رسمیت نمیشناسم با تجزیه طلب و افراد ضد میهن، یعنی ایرانda onun mənzurunda ضد میهن، من که آذربایجان ضدی değilim. Mənim میهنم آذربایجانdır. Bunu da rəsmən dedim əvvəlcə. سخنی ندارم. شما در سودای خام خودید. Bir növ müsahibedidir ama cedeldir. Dikkat buyurun. Televizyon şuma را به رسمیت نمیشناسم. با تجزیه طلب و افراد ضد میهن سخنی ندارم. شما در سودای خام خودید و من پاسدار این میهن. با این سطح دانش، دیگه buyurun توهین جلیل، با این سطح دانش هم نمیتوانید طرف بحث من باشید. آیا کسی از بین شما هست که اندکی سواد داشته باشد تا دست کم در ابتداییات دچار این مقدار اشتباه نباشد؟ سواددان منظورم بیرا. آیا کسی از بین شما هست که اندکی سواد داشته باشد؟ سواد نماندی تا دست کم در ابتداییات دچار این مقدار اشتباه نباشد. یعنی ایرانی که اگه اودیان چه قبول نمی‌کنه. سواد یعنی بود. اگر هست میشود با او در یک شبکه مستقل که ننگ ضد ایرانی بر پیشانی نداشته باشد گفتگو کرد. من میرم که من جهل را در نوع کلمات و جمله بندی های شما میبینم که حتی از آداب سخن گفتن هم بری است. هیچ نه از تاریخ میدانید و از شطرنج سیاست، ولی مانند اغلب فاشیست‌ها راه توهین و تحقیر پیش گرفته‌اید. جواب verir ister görün neymiye. Bakın Hidayet Can، این که نعل وارونه بزنید نشانگر فهم شطرنج سیاست نیست. لابد به این راحتی فراموش کردید که در ابتدای بحثتان از چه الفاظی استفاده کردید. البته ما آذربایجانی ها، این burada özün Azerbaycanı değil, buradan girdim Azerbaycan. ما آذربایجانی ها کمی افتادگی داریم. بلده میشه با آدمın zihni Türkçe. Çünkü افتادگی یعنی فروتن. İster desin ki biz فروتنو. Beləsi bir şey yoxdur. Oftadگی bu da ki mən belə ayrıyam. Yox, beləsi yoxumuzdur. Ayrı da yox Azərbaycanlılar. Biz şikəst nəfsuq. Biz özümüzü üstün görmeyen insanlarız. Doğrudur burası. Ve illa pasuxu بهتر میدادم. İster desin ki من Türk'üm. اما باید بدانید وقتی میتوانید وارد شطرنج بازی شوید که شاه داشته باشید. شاه پرستlığı da burada بیراد. Dikkat edin. Şah داشته باشید da bana da bir tane bunu koyup ki yani حتما که şahınız olur. Ve onun için deyirlər ki, hamı deyir, xüsusən Tehran'da bir-iki ustad danışıq var, onlar danışırlar, deyirlər ki, pan-İranistlər və pan-farsistlər şahpərəstlərdirlər. Amma Türk İranda indi feylən Cumhuri İslamidir və ayətullahlar iş üstədir, şahdan danışanlar ona görə pan-İranismidən danışırlar və pan-farsismidən danışırlar. Amma əslində bunlar gizlirlər. Bu da Tehranda danışıqda dərslərdir deyiblər, mən də qulaq asıram.
اما باید بدانید وقتی میتوانید وارد بازی شطرنج شوید که شاه داشته باشید. با این اوصاف با مشتی siyasi لشکر، dikkat buyurun Azerbaycanlılar bizim mesela yani milli harekette olanlar siyahileşkerler. با این اوصاف با مشتی siyasi لشکر که o da sipahi لشکر değil, siyahi لشکر değil, hatta siyahi لشکر de olsa که توشه آنها جهل به تاریخ و مفاهیم است، یعنی آذربایجانlıların ha milletin içeride هیچگاه به صحنه şatranj نزدیک نخواهید شد. Diyor ki siz muvaffak olmayacaksınız, hükümet olasınız. Niye ki Azerbaycanlıların tarihten düşünceleri ağa kimi değil. من جواب vereceğim ki شما برای من خیلی مهم هستید، چون میخواهم آبروی نظام، burada bir kelime yazmışam ki gələt düşübdür. Ehtimalən bunu görüm nə yazmışam, beləsi yazmışam. Molla Nəsrəddin burada öz xəttini oxuyanmır. Mən yazmışam gələt düşübdür. میخواهم آبروی نظام داشته اطراف در مقابل میلیون ها ملت ترک، فارس، عرب، بلوچ و لور و بختیاری و کرد و فلان ببرم و آنها بدانند که با چه موجودات عجیب و عقب مانده‌ای به عنوان پان ایرانیست هایی که نه منطق سرشان میشود و نه حقوق انسانی و نه تاریخی میدانند و نه آگاهی به سیاست دارند، مانند خری هستند که با چشمان بسته در دایره تنگی از بسته برشیم بودا مانند خری هستند که با چشمان بسته در دایره تنگی که از پیش بسته شده اند، اشتهله رو دایرمانا bağlarlar ha، به گرد آسیاب پانفارسیسم و پان ایرانیسم میچرخند و تنها از عفونت پانفارسیسم علفچر میشوند. من با احترام و ادب یک ترک شما را به دیالوگ دعوت کردم، اما شما آنچه شایسته خودتان بود بوده سایت düşübde و اصل را نثار من کردید و من آنچه باید در مقابل شما میکردم را پس دادم و این درسی بود که من امروز از شما آموختم که ادب در مقابل یک فاشیست یا اندیشه فاشیستی ترحم بر گرگ تیزدندان است. شما منطق ندارید. آموختم که ادب در مقابل یک فاشیست یا اندیشه فاشیستی ترحم بر گرگ تیزدندان است. شما منطق نداری و جز توهین و تحقیر هم سلاحی نداری، وگرنه خیلی شرافتمندانه و بدون توهین دعوت به گفتگو و دیالوگ را رد می‌کردید و به من و افکار من احترام می‌گذاشتید. ولی سقف اندیشه فاشیسم و آریایی برای درک و احترام به عقاید بسیار کوتاه است. او منه دیگه چی؟ هدایت جان، آنقدر از مطالب بیابانهای ترکستان بهت گفته اند که پنداشته تمدن ما هم چیزی در این حد و قواره ها باید باشد. خیر، در بیشه آذربایجان شیرانی خفته اند که گرگها را نرسد. در بیشه آذربایجان شیرانی خفته اند که گرگها را نرسد. با زوزه های بی اهمیت خود آرامش ملک برهم زنند که گرزنند در توهمی سخت مبتلا هستند تا که با سیلی تاریخ هم بیدار نمی شوند. اگر با من بود شما را یا به کار گل می داشتم که خار خیزی از دست و پایت حاصل شود، یا در مدرسه ای در سطح ابتدایی می گذاشتم تا کمی چیز یاد بگیرید. حقیقتا با این سطح سواد و دانش باید از ابتدا آغاز کنید. سخنانی که برای مشتی بی سواد به کار می آید در مجلس بزرگان اسباب خنده است. هیچ سخنی نتوانی گفت که حتی اندکی صحیح و درست باشد. من جواب بدم متاسفم که شما را آدمی با سواد فرض می کردم و چه فرض سهلی بوده است، چه اشتباهی کردم که یک فاشیست فالانج را به برنامه دیالوگ دعوت کردم. شما لایق دخمه‌های تاریک خودتان هستید. Ta birisi yani bu bahsin idamesi vardı. Ahirde ben bu yere yetiştim ki bunu bağlayayım. Çok güzel bahsidi. Yani bu mesela çap olsa qət'ən bunun oxucusu çox olar. Çünki iki dana burada düşüncə bir-biriyle savaşırlar əslində. Cibhə tutublar bir-birinin qabağında. Və mən bir yerdə deyirəm ki, çox üzr istəyirəm ki, mən tohin elədim. Çünki sənlə ağza verirsən, bəhs edəsən, tohin fərhənginə girəcəyəm. Üzdən həqirləşəcəm, əskiləcəm, pəst olacağım.
Çünki sənin ədəbiyyatın insanı üzdən aşağıya çəkir və təsvir eləməyə aparır, əski eləməyə aparır və mən istəmirəm əski olan bəhsi qutarıram yəni. Yox, istəyirəm bunu deyəm ki, bəhs, müsahibə beləsi də olur. Yəni bu özü bir dənə müsahibədir əslində. Çox da gözəl müsahibə olar. Dedim, məsələn, mən bunu bir ruznamə olsa versəm, çap eləsə, görəcəklər ki, mən nə qədər ədəbsizəm, o nə qədər ədəbsizdir. Sonra savada söz gəlir, mən deyirəm, savadım nə qədərdir, o mənim müttəhəm edir pul almağa, mən deyirəm, mən jurnalistlikdə işləyirəm, siyasi baxışlarım budur, oradan alıram. Əgər oradan da pul verirsələr, millətimin puludur gəlir mənim əlimə. Sən hardan alırsan? Sən yerlidir. Sən denən hangi idarədə işləyirsən, çünki sən pan-İranizmdən himayət edirsən, bir yerdən gəlirin olmalıdır. Savadın nə qədərdir? Və hangi idarədə işləyirsən, hangi mərkəzdəsən, onu de. Adam nə qədər də deyirəm ki, heç olmasa savadını decinən, filan görək ki, kimsə, mən öz savadımı deyirəm təbiətən ki, mən harada dərs oxumuşam, Tehranda dərs oxumuşam, Danışqah Əllamədə, Kanadada dərs oxumuşam, Hamburg College'də və mənim də təhsilatım 4 sıradan aşağı, fوق lisansdan yuxarıdır. Özümdə Rişkeycə oxumuşam, Research Analyzes'dir Kanada'da oxumuşam, İranda da jurnalist, ruznameniqari və rəvabit ümumi oxumuşam. Bir yol. Yazılarım bəllidir, filanım bəllidir. Gəlirim də bəllidir, yəni mənə nə mutlu, əgər ciddi bunu deyirəm, Türkiyə dövləti, orada da yazdım fikirəm biləsiniz ki, mən sevinərəm, kaş Türkiyə dövləti məni istihdam edir. Mən yalvarıram, mən istihdam eləsin, istihdam eləmir. Mənə nə iftixar ki, bir Türk dövlətinə işləyən Fars dövlətinin qabağında. Böyük bir iftixardır. Ki, məni Türk gələn Azərbaycan dövlətinə, Türkmənistan dövlətinə, Türkiyə dövlətinə işləyən İran dövlətinin qarşısında. Sən ki, orada İran dövlətinin qarşısında işləmirsən, deyirsən, mən Türkəm, amma hüquq-i milliyi Türkiyə tohin edirsən. Bilirsiniz, müsahibə yenə burada görürsünüz, bunu oxudum birazın, uzundur. Əgər səhv eləmişəm, 26 dənə satış istatistikini tutmuşam. Yəni, bunların hamısını istəmədən oxuyan sizin zehniniz yox. Sadəcə bir dənə müsahibəni istədim tutam ki, burada cibhə tuturuq. Əvvəldə mən cibhə ilə başlamamışdım. Əvvəldə cibhə ilə başlamışdım. Çünki adamın cibhəsini bilirdim, özümü də cibhəmi bilirdim. O cibhəni aydınlatmışam əvvəldə ki, sənin cibhən odur, mənim cibhəm budur, amma səni dəvət edirəm, gəl diyaloqa, diyaloq eləyək, danışaq. Görün, nəsil cavan nə mənədir. Amma sonra müsahibə kontroldan çıxır. Bir-birimizlə gedirik və bu özü bir müsahibədir. Mən tərəfsiz deyirəm, cibhə tutmuşam, onun da cibhəsi var, 2 dənə cibhə bir-birinin qabağında gedir və bu bir dənə gözəl müsahibə çıxır. Gözəl müsahibədir bu şərtlə ki, tohinə çəkməyə və söyüşə də çəkməyə. Yəni, tohin ortaya gəlməyə. Bu gözəl bir müsahibə olar. Mütəəssifانə biz bu müsahibədə o mənə və mən də ona tohin elədik. Mütəəssifانə deyirəm, çünki orada da yazmışam, mütəəssifانə. O zaman ki, bir faşist ilə üzbə-üz durasan, o səni təhqir eləyər, məcbur olursan onu təhqir eləyəsən. Təhqir eləyəndə o adam gəlir aşağıya. Və bu sözünün kəsməyi buradaydı ki, gördü ki, mən onun öz dili ilə danışıram. Amma mütəəssifانə, siz buradadır. Mütəəssifانə mən özümü gətirdim onun səthində aşağıya. Mənim yerim orada deyildi ki, o qədər özümə aşağı eləydim ki, o hürürdü, mən də hürürdüm. Mütəəssifانə o hürdü, mən də hürdüm. Burası təəssüf yeridir, amma onun əzmək yolu fəqət olardır. Yəni, o cür bir adamları ki, istəyirlər səni və milləti və əzələr, təhti yolu onu və onun inandığı milləti əzməlisən. Və bu cibhə demək, savaş demək. Yəni, biz savaşdayıq. Mənim həqqim yoxdur burada gələm deyəm ki, mən istəyirəm mütəməddin olan, mən istəyirəm fərhəngi görünəm, mən istəyirəm roşənfikr olan, roşənfikr görünəm, mən istəyirəm filan görünəm, o adamların qabağında durmayacağım, danışmayacağım. Təbii ki, bir yolu var ki, əslən danışmayaq. Bir yolu da vardı ki, bu adamlara cavab verək. Vəli dedim, kaş ki,
Bu adam özünü çəkildi istədim. Təəssüfənə mən özümü çəkdim bu adamın səthinə və pan-iranistlərin, pan-farsistlərin səthinə. Orasına görə təəssüf edirəm özümə. Bu da bizim müsahibədə 2 gün oldu müsahibə. Bunun farsçasını da yazın bir moqay dostlar istəsələr mütaliə eləsinlər. Bu hidayət, müsahibə hidayət şödə. Bu da müsahibə azad. Çox təşəkkür edirəm ki, bu dərsimizi də qulaq asdınız. Umarım ki, fayda aparmış olasınız. Sizə can sağlığı arzulayıram. Sağ olun.